Şikayətçi qeyd edir ki, onun körpə övladına 5 nömrəli Bayıl Dövlət Doğum Xəstəxanasında mənşəyi bəlli olmayan dərmanlar vurublar. Övladının vəziyyətinin pisləşməyini görəndə isə həkimə müraciət ediblər, amma doğum evinin həkimləri ondan rüşvət istəməklə yanaşı uşaqda olan problemə əlac da tapa bilməyiblər. Mən əsgər oturan bir keçəli şəhər sakini, evladım əsgərdə ailən 21 iyul 2019-cu ildə Bayıl Xəstəxanasına dünyaya gəlmişdi. Demək, o dünyaya gələndən sonra 12 saatdən sonra bunlar hepatitə görə iynə vuruldu, hepatit B-yə görə peyvənd vuruldu. Ondan sonra mənə zəng gələn olumlu məlumat verildi ki, bəs uşaqın vəziyyəti yaxşıdır, biz sadəcə o müayinə üçün OMD-yə döndərik. Bizi göndərdi, soruşdu, nəsə uşağın problemi var mı? Dedilər, heç bir problemi yoxdur, uşağın vəziyyəti kafidir, sadəcə mən müayinə üçün göndərik. Biz gəldik bura OMD-yə, OMD-də qəbul şöbəsində uşağı açıqlar yoxladı, yoxlayanda bəlli oldu ki, uşağın sağlığına qızartış, içik verildi. Bizdən soruşmuş bu nə məsələ, biz dedik ki, bizim məlumatımız yoxdur, bizə heç bir məlumat verilmirdi. Sonradan təcili yardımın işçilərindən soruşdular, dedilər ki, oraya hepatit bizə öyrəndi, hepatitə görə iynə qurublar, həmin yer çəkilirdi. Ondan sonra uşaqda başladı qızdırma, 38-38 yarım qızdırma verməyə. 4 gün biz bu xəstəxanada qaldıq, 4 gündən sonra həkimdən, müalicə həkimdən soruşduq, bunun vəziyyəti necədir, dedi, normaldır, götürə bilərsiniz. Əgər izahat aldılar ki, bizdə ki, izahat yazın ki, uşağın vəziyyəti normaldır. Biz izahat yazıb verdik. O izahatı yazıb verəndən sonra biz apardıq uşağı burada, uşağı burada xanandan sonra uşağın vəziyyəti göstərməkdir. Yenə qızdırma 38 yarım, 39-a qədər qalxdı. Ondan sonra biz təcili yardım zəngləri, təcili yardım gəldi və başladı uşağı semaşqa apardıq rəngin eləmək üçün qolun uca bir tərəfi təmiz işləmir, hərəkətsiz idi. Orada da məlumu bildirildi ki, bunun yəni sınavda heç bir şey yoxdur, aparın uşağı OMD-yə. Biz gətirdik uşağı OMD-yə və OMD qəbul eləmədi. Dedik, bizim şöbə aidiyyatı yoxdur, aparacaq. Apardı uşağı gəlir, gördük ki, yenə vəziyyəti pisdir. Səhiyyə nazirinə qaynaq qədindən məlumat verdi, dedi ki, 2 gündən sonra aparmam idi. Üçə aparanda uşağın vəziyyəti kəskinləşmişdi. Apardı ora, buna başladılar uşağa sistemi vurulmağı və bizdən dedilər ki, müayinə olmalıdır. Müayinə üçün göndərilər laboratoriyaya. Həmin müayinə zamanında bizdən həmin bu laboratoriyalarda demək, rüşvət aktı başladı. Belə ki, demək, rentgenə görə 10 manat, uziyyə görə 40 manat və qana görə 14 manat pozitivdir. Biz də etirazımızı bildirdik ki, bura dövlət xəstəxanasıdır, bizim ödəməyə iqtidarında deyilik. Ondan sonra mən bunlarda tələb elədim ki, uşağın birinci dəfə çıxanda epiqriz verilməli idi. Amma epiqriz vermədi, xahiş edirəm o epiqrizi verin, mən Bayıl xəstəxanasına verəcəm məhkəməyə. Çünki bunlar mənə dedilər ki, diaqnoz istəməyəlikdir. Xəstəxanın tam adını deyim. Bayıl 5 nömrəli Bayıl xəstəxanası doğum edir. Aha.